Salam, hörmətli bizim yol izləyiciləri. Bu gün sizə çox gözəl bir gün vəd edirik. Canlı yayımda musiqili qonaqlarımız var. Əminəm ki, onları dinləmək hər birinizə zövq verəcək. Qonaqlarımız Nəqşi Cahan ansamblının bir qrup üzvüdür. Əsas solistimiz Sərxan Bünyadzadədir. Bizi qəbul elədiyinə görə Sərxana xüsusi təşəkkürümüzü bildiririk. 4-cü muğam müsabiqəsinin qalibidir Sərxan. Bu gün onun efirdəki qonaqlarını da sizə təqdim eləmək istəyirəm. Tarda və udda müşahidə eləyəcək İdris Hüseynov, kamançada Fərid Babayev, türk sazında Həsən Həsənli, gitarada Sərxanın qardaşı Ayxan Bünyadzadə. Ayxan da beynəlxalq müsabiqələr laureatıdır, gözəl səsi var. Əminəm ki, bugün bu qrupun ifasındakı musiqi ilə sizin istirahət gününüzü bəzəyəcək və qonaqlarımıza, mən onların qonağıyam, onlar da bizim studiyamızın qonaqlarıdırlar. Xoş gəldin, xoş gördük deyir yanımıza. Sərxan, öncə istəyərdim ki, sizi tanımayanlar, əminəm ki, çoxları tanıyır, bir balaca özünüz barəsində məlumat verərdiniz. Bildiyim qədər siz Naxçıvanlısınız yəqin ki, qrupun adı Nəqşi Cahan olmaqda. İlk öncə bütün izləyicilərimizi salamlayırıq. Mən öz adına, həm heyət adına salamlayırıq. Mən 4-cü televiziya muğam müsabiqəsinin qalibiyəm. 2013-cü ildə yer tutmuşam, birinci yer qalibiyəm. Hal-hazırda Azərbaycan televiziyasının solistiyəm və Milli Konservatoriyada təhsil alıram. Özüm müsabiqəyə Naxçıvandan qatılmışam. Elə gördüyünüz bu heyət də bütün hamısı Naxçıvanlardan ibarətdir. Elə onu məhz ona görə də elə ansamblın adını Nəqşi Cahan ansamblı qoymuşuq. Və bu kiçik bir heyətdir. Böyük heyətlə çıxışlarımız olur, efirlərimiz olur. Və biz də bugün bazar günü istədik ki, görüşək, izləyicilərimizə gözəl musiqili bir gün yaşadaq, zövq alsınlar bizim musiqilərimizdən. Bəli, canlı musiqinin də özü adı var. Bəli, təbii ki. Nə ilə başlayaq o zaman? Mən istəyirəm bir Azərbaycan mahnısı, onu da bilmirəm, səsləndirək. Çox gözəl olardı, məmniyyətlə dinləyək. Aha, çox sağ olun. Buyurun. Thank you.
gider oğlan kızane. Deyirler ki yoktur sevgi mehabbet. Birbiriyle edin oğlan kızane. Doğurdan da yoksa sapeş mehabbet, mehabbet. Doğurdan da yoksa sapeş mehabbet. Sana yüz verse keder, meclise canan çağır. Sana yüz verse keder, meclise canan çağır. Leblerin gönçer yol, gözler ceyran çağır. Söndürə bilməyəcəksən yenə eşqin odunu. Söndürə bilməyəcəksən yenə eşqin odunu. İstəyirsən köməyə çayları dəryanı çağır. Ayaman, can ayaman, ayaman. Ben sana aşığım, sen de güzel. Ben sana aşığım, sen de güzel. İnsafa mürbete gelesen gerek. İnsafa mürbete gelesen gerek. Hasretin yandırır, ben aşığım. Hasretin yandırır, her aşığını onun gözyaşını silersen gerek. Onun gözyaşını silersen gerek. Sevirsen sevmeni ey temiz hemen. Çitme kalbimi biraz yakın gel. Sevdiğin oğlanı ağladı bebe. Sen gerek, onun göz yaşını silersen.
minnətdaram hər birinizə. İzləyicilərimiz salamlayırlar. Çoxlu izləyici salamları var. Daim izləyicimiz Hamura bir salamlayır. Afət Məmmədova, Yuran Nəbiyev, Ramiz Mehracov, Sevim Kəsanova, Arxan Mahmudov. Çox-çox bəyəndiklərini bildirdilər. Bizi izləyən hər kəsə də təşəkkür edirik. Və izləyicilərimizi də salamlayır bizim müğənnimiz. Səxan, haradan yarandı musiqiyə belə həvəs? Baxıram ki, ailəvidir, qardaşınız da başlayıb okumağa. Necə yarandı? Bizdə təbii ailədən gələn bir istedad var. Mənim babamda da olub istedad. Düzdür, musiqiyə yönəlməyiblər, amma istedad olub, yəni musiqi duyumları olub. Atamda, anamda onlarda da olub. Atam əvvəl qarbon ifaçısı olub. Sonradan arxasınıza getməyib, inkişaf elətdirməyib. Və bu bizə qismət olub. Bu, yəni bu istedadı, bunu yaşatmaq, bunu daha da irəlilərə aparmaq. Naxçıvanda təhsil almışam, ilk musiqi təhsilini orada almışam. Nehrəmkət musiqi məktəbində almışam. Sonra Naxçıvan Musiqi Kollecində orada təhsil almışam. Oranın müəllimlərindən bütün heyətinə, hamısına təşəkkür, salamlarımızı bildiririk buradan. Ayxan da elə həmçinin orada təhsil alıb. Ərtoğrul Cavid adlı musiqi məktəbində təhsil alıb. Və oranın direktoru da Əbülfət Babayev, elə Fərid Babayevin atası oranın direktorudur. Bu hamısına istedadlar yetişdirir bir sözlə. Çox istedadlıdırlar. Bu istedad da bizi təbii ki Bakıya gəlməyə vadir edir ki, sənətimizi daha da inkişaf elətdirək. Ayxan hal-hazırda İncəsənət Universitetində təhsil alır, Mədəniyyət və İncəsənət Universitetində. Və belə davam elətdiririk. Nə gözəl. Mən hər birinizə xalq sənəti incilərini yaşatdığınıza görə təşəkkür edirəm. Çox minnətdaram, amma bildiyim qədər təkcə xalq musiqiləri deyil, pop musiqiləri də ifa edirsiniz, türk musiqiləri də ifa edirsiniz və qarşıdakı dəqiqələrdə biz bunların şahidi olacaq. İndi bizə nə təqdim etmək istəyirsiniz? İndi istəyirik Ayxanla bir düet oxumaq istəyirik, bir türk xalq musiqisini. İndi ifa edəcəyimiz mahnı türk xalq musiqisi məşhur bir mahnıdır. Demək olar, Azərbaycanda da çox dinlənir. Uzun incə bir yoldayım. Aha, əgər. Mən inanıram ki, dinləyicilərimiz də bəyənəcəkdir. Yetişmek için menzile gidiyorum.
için menzile gidiyorum. Gündüz gece, gündüz gece, gündüz gece, gündüz gece, gündüz gece, gündüz gece, ayrıldım güler miyim, ayrılık diler miyim, ayrıldım güler miyim, ayrılık diler miyim, katlime ferman olsa da yar senden döner miyim, katlime ferman olsa da yar senden döner miyim, Alatta yeşil kolan binde sahrayı dolan, benim gibi var mola da yarinden mahrum olan, benim gibi var mola da yarinden mahrum olan. Ayrıldım gülüm senden, deli bülbülüm senden, ayrıldım gülüm senden, deli bülbülüm senden, ölüm ayırsın derken de dilim ayrıldı senden, ölüm ayırsın derken de dilim ayrıldı senden. Alatta yeşil olan binde sahrayı dolan, benim gibi var mola da yarinden mahrum olan, benim gibi var mola da yarinden mahrum olan, benim gibi var mola da yarinden mahrum olan, benim gibi var mola da yarinden mahrum olan. Güzel ifadeydi. Çok teşekkür ederim. Ayhan'ın çok güzel sesi var. Ben evet açıkçası Ayhan'ın vesile telemesi olmağına göre çok oldum. Çok alıcı bir güzel. Allah geleceğine uğurlu eylesin inşallah. Çok sağ olun. Ve iki kardeşin ifasına bakınca, elə gənclərin de ifasına bakınca, düşünürəm ki, valideynlərin ilk borcu uşaqların istedadını gənc yaşlarında, hələ balacaykən tapmaq və onları düzgün yönətməkdir. Və halal olsun valideynlərinizə, çox, çox güzəl yönlərdə biriblər. Uğurlu bir gələcəyə hazırlayıblar sizi. Əminəm ki, bu bütün valideynlərə də bir mesaj olacaq. Mən sizin bir akustik melodiyanızı eşitmişdim, hətta bizim yol səhifəsində də yerləşdirmişdim. Böyük Dayaq filmindən bir melodiyanı. Tək oxuyarsınız onu, biraz. Əlbəttə oxuyarım. Demək, tək uduran olar, daha çox olar. Yaxşı. Pərişanın mahnısı. Şur ilə sol. Gecə keçdi, yuxu gəlmir gözümə, ürək baxmır, yenə baxmır sözümə. Gah danışır, gah susur o, qəfəsdə bülbül kimi çırpınır hey ürəyim. Gah danışır, gah susur o, qəfəsdə bülbül kimi çırpınır hey ürəyim. Çırpınır hey yüreğim, çırpınır hey, çırpınır hey yüreğim. Minnettarım Serhan. Çok sağ olun. Muğam müsabakasının qalibini ekrə dəvət edəcəm və ondan bir parça muğam dinləməyəsən günah var məncə. Canlı yayında izləyicilərimiz də arzu edirlər. Nə ifa gəldiniz? Bir parça, bir ağız, bir muğam. Ən ürəyinizdən keçən, belə həmişə sizin, hər bir insanın bir könlünün özünün yatırdığı musiqi var. Ən arzuladığınız nədir, onu istəyərdiniz? Məhz bir bəstəngər ifa eləyək. Yəni, bəstəngər mənim, yəni,
daha çox uyğun gəlir mənə. Yəni o Cargah muğamının bir hissəsidir. Yəni o muğamı çox sevirəm. Həmişə də sevə-sevə ifadə edirəm. Yəni istəyirəm ki, dinləyicilərimiz də dinləsin. Eşkinə şayan ola bilməz, ola bilməz. Çox təşəkkür edirəm, çox gözəl bir ifadə, çox gözəl. Çox sağ ol, biraz soyuqlamışam, dinləyicilərimiz. Dinləyicilərimizə nəzərdə çatdım, Sərfanla görüşməyi planlamışdı, hava xəstələnmişdi, bu ilə belə sağ olsun. Özün topladı, canlı yayıma çıxmaq da böyük cəsarət istəyir əslində, hər bir ifadədən. Canlı yayında çünki müəyyən nüanslar baş verə bilir. Ondan belə hani ki, hər şey gözəl gedir. Başqa nə ifa edəcəyiniz? Başqa mən istəyirəm Ayxan bir mahnı ifa eləsin. Siz ona qədər biraz dinləyin. Abi, nə sələ? Ayxan, buyur. Sol ifa olacaq, gələcək. Aha, ha. Ayxanın... Özledim seni, düştüm yollara. Açtım gönlümü rüzgarına. Bir hayal sanki, bir macera. Yıkıldım
kelimeler paramparça. Yandım, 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 ah yine yandım. Bana yeniden şarkılar söyleten kadın. Baka baka doyamadım, hem kokladım da. Sarhoşluğum geçmedi hala. İçimde sevda. Bir havam var, ne güzel adın. Bir çizik attın, gönlüme kanattın. Seni görebildiğim yer, rüyalar artık. Deli diyorlar bana, ah bu ayrılık. Yandım, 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 ah yine yandım. Bana yeniden şarkılar söyleten kadın. Baka baka doyamadım, hem kokladım da. Sarhoşluğum geçmedi hala. İçimde sevda. Çok sağ olun. Eminim ki ben buna tamamen eminim. Ürəkdən gələn sözlərimizə əlhanın çox uğurlu gələcəyi olacaq. Belə səsinə xalq onu bizə qiymətləndirəcək, onun çox əminəm. Mən də musiqi ilə içinəri baxışlar ilə oblamaq qabiliyyətim var ki, onu gələcəyini uğurlu olmayacaq, görə bilirəm. Və əminəm ki, gözəl olacaq hər şey. Başqa nə hazırlamışsınız? Çünkü izleyicilerimiz çok zaman Türk sazını arzu edirlər. İstiyorsan özünü okursan. Yok yani Çanakkale. Çanakkale okuyor. Sen nasıl? Yakışıyorsun. Onu topu. Sazın altından çek. Sazın altından. Tek. Belki yoktu bir yere belki. Tabii. Tamam. Tuttu. Hele bunu ver. Ve Hasan da okuyor ha? Aha, Hasan Hasan. Çanakkale içinde ayna çarşı. Çanakkale içinde ayna çarşı. Ana ben gidiyorum düşmana karşı.
Çanakkale içinde vurdular beni. Ölmeden mezara koydular beni. Of geçim eyvah. Ölmeden mezara koydular beni. Of geçim eyvah. Çok sağ olun. Sağ olun. Emcim noktalarıydı ama ki ben öyle derim ki biz bu musikini asker kardeşlerimize, asker balalarımıza emanet etsek güzel olur. Vatan köşeğinde duran, bu yolda bu uğurda canını veren herkese rahmet dileyelim. Çok güzel bir melodiyaydı. Çok kederlendirdi ben de açıkçası. Çok... Bu da bir tarihtir. Evet, evet. Bir, geçmişten bir emanandır. Hasan'ın da çok güzel sesi varmış. Yüreğinize sağlık Hasan. Teşekkür ederim. Başka ne gözleyiz? Doymak olmuş başka, sesimizden, izleyicilerimiz de sevecevediğini. İzleyicilerimiz ne? İzleyicilerimiz isteklerini gönderebilirler. Canlı yayındayız. Belki ki canlı yayında olduğumuz bilgiler, isteseler gönderebilirler. Özünüzün repertuarınızdan, üreğinizden geçen bir şey varsa buyurun dinleyin. Dinleyek. Sizin üreğiniz ne kadar? Şuh, şuh olsa. Hı hı. Pazar günü yatanlar o yatak. Yatarı götür gerek. Karagaşın resmesi, karagaşın resmesi, yandırıp yakır beni, gün kimi çakır beni. Yandırıp yakır beni, gün kimi çakır beni. Kırım seni yanasan yanasan, yanım seni yanasan yanasan. Aman çeyme besmeni, göze çeyme sür beni. Aman çeyme besmeni, göze çeyme sür beni. Kara gözün sürmesi, kara gözün sürmesi, yandırım yakır beni, gün kimi çakır beni. Yandırım yakır beni, gün kimi çakır beni. Görüm seni yanasam yanasam, yanım seni yanasam yanasam. Aman çeyme besmeni, göze çeyme sürmeni. Aman çeyme besmeni, göze çeyme sürmeni. Karatelin şanesi, karatelin şanesi, yandırım yakır beni, gün kimi çakır beni. Yandırım yakır beni, gün kimi çakır beni. Görüm seni yanasan yanasan, yanım seni yanasan yanasan. Aman çeyme besmeni, göze çeyme sür beni. Aman çeyme besmeni, göze çeyme sür beni.
aman çeyme besmeni, göze çeyme sürmeni, aman çeyme besmeni, göze çeyme sürmeni. Çok teşekkür ederim. İzleyicilerimizden Sevinç Hasanova dinle yarın manasını istiyor. Mümkündür ki ben de olsa olabilir. Elbette mümkündür. Bir de istiyordum en sonda biz Gözel Şuşa'nın Dağları melodiyasını alabilir miyim? Elbette. O da dinle yarın manasını. Faydası. Böyük məmnuniyyətlə oxuyarıq. Biz də öz adımızdan sizə təşəkkürümüzü bildiririk ki, yəni gəlmisiniz, həmişə diqqətdə saxlamısınız, bütün bizim ifalarımızı dinləyirsiniz, bilirəm ki. Çox sağ olun hər şeyə görə və izləyicilərimizi də biz təşəkkür edirik ki, bu bazar günü öz vaxtlarını arıb bizi izlədilər, dinlədilər. Bizim yol izləyiciləri. Bizim yol izləyiciləri, bəli. Və biz də çalışdığımız qədər, əlimizdən gələn qədər istədik ki, onların zövqlərini oxşayaq və sonda da bir Qarabağımıza aid bir mahnı ifa eləyək. Təbii ki, Qarabağ bizim yaralı yerimizdir, onu heç vaxt yaddan çıxartmaq olmaz. İstəyərdim ki, elə nə vaxtsa Allah qismət eləsin, bu canlı yayımın birində elə inşallah, o torpaqlar qayıtsın, orada eləyək inşallah. Qarabağ oxuyaq bir dənə. Anadır arzularım hər zaman Qarabağ. Ya Şuşan dağlarını oxuyaq. Yəni ürəkdə nə keçir? Sol ilə. Hmm.
seyre çıkan, burada gel iç baharı. Sevgilim seyre çıkan, burada gel iç baharı. Dil açıp ömrümüzü, en şirin arzuları. Dil açıp kalbimizi, en şirin arzuları. Anadır arzularım her zaman Karabağ. Danışan bir dodalım taş aman Karabağ. Karabağca Karabağ. Çok sağ olun. Minnettarım. Sağ olun.